Salam müəllimlər, hər vaxtınız xeyir olsun. Mən Fərəcova Ayşən, Fərəcov Akademidən hər birinizi salamlayıram. Necəsiniz müəllimlər? Ümidvaram ki, yaxşısınız. Bildiyiniz kimi, biz sizinlə bir neçə canlılar açıb kurikulum haqqında geniş danışmışdıq. Birinci dərs, ikinci dərs, üçüncü dərsin videosunu yükləmişdik. Və müəllimlər, vaxtım çox məhdud olduğuna görə, hal-hazırda texnologiyadan test bankımın üzərində işləyirəm. Yaxın zamanda 20 günə artıq Test Bankımın 4-cü nəşri satışda olacaq, yəni məndə olacaq. Ona görə də biraz başım qarışıq olduğuna görə və 2 fən tədris etdiyimə görə müəyyən qədər çalışdığımız qədərinə kanalı boş saxlamırıq. Sizlər üçün video, məlumatlar, testlər paylaşırıq ki, sizlər də mariflənə biləsiniz. Zəhmət olmasa kanalımıza abunə olmağı, bəyənməyi, paylaşmağı unutmayın. Videonu bəyənin, digər yoldaşlarınızla, digər həmkarlarınızla, hazırlaşan müəllimlərlə təbii ki, bizim kanalımızı bölüşə bilərsiniz, dəstək ola bilərsiniz. Həm bizlərə, həm onu, həmən digər müəllimlərə. Demək, bugünkü bizim sualımız çox məntiqli bir sualdır. Bildiyiniz kimi, MİQ və sertifikasiya mərhələsində çox məntiqli suallar düşmüşdü. Hətta MİQ mərhələsində suallar o qədər uzun, düşündürücü, beyin yandırıcı formadadır ki, Gülşən müəllimə deyir ki, təsadüfən siz deyir, MİQ-də imtihanın özündə olmamısınız. Yəni, MİQ-in sualları belə idi. Yəni, sırf elə sual tətbiq eləmişəm və indi isə həmən sualı oxuyub bir yerdə cavablandıracaq. Müəllimlər, izaha keçməmişdən qabaq bir məlumat vermək istəyirəm. Bizim Oktyabr qrupumuz, Gülşən müəllimənin 3 qrupu, mənim texnologiyadan 1 qrupum, kurikulumdan 1 qrupum artıq dərslərə başlayıbdır. İkinci dərsdəyi təhsil qanununda. Kimlər istəyirsə, Oktyabr qrupumuza buyurub qoşula bilərlər axşam saatında. Həm sertifikasiya, həm MİQ müəllimləri. Yox, növbəti ay üçün hazırlaşmaq istəyirsinizsə, 20-si mənim və Gülşən müəllimənin qrupları açılacaq. Mənim qruplarıma müraciət etmək istəyən müəllimlər 050-566-00-61 nömrəsindən əlaqə saxlaya bilərsiniz. Gülşən müəllimənin qrupu ilə əlaqə saxlamaq istəyən, qrupuna qoşulmaq istəyən müəllimlər isə 051-588-05-51 nömrəsindən əlaqə saxlaya bilərsiniz. Və bir nüansı qeyd etmək istəyirəm. Nə qədər tez başlasaz, 1 ay, 2 ay özünüzə qənimət bilməyin ki, eyb olmaz, 2 aydan sonra qoşularam. İnanın mənə, o 2 ay ərzində siz o qədər çox məlumatlar öyrənib və təkrara tez qayıdacaqsınız ki, artıq sizin beyninizdə o suallar tam formalaşacaq. Dünən bir müəllim yoldaşı var, mənə müraciət edib ki, bəs müəllimə, mən time-ı başdan ayağa bilirdim əzbər, amma mən 9 dənə hazırlaşdığıma baxmayaraq, tanınmış bir təlimçinin yanında hazırlaşmağıma baxmayaraq, 9 demək, kurikulum yazmışdım, hansı ki, MİQ mərhələsində. Və mən müəllimə sual verdim ki, siz time kitabını oxumuşdunuz, oradakı suallar heç mi sizə tanış gəlmədi? Dedi, yox. Dedim, əgər siz time kitabındakı mövzuları tam şəkildə başa düşsəydiniz, o sualları ən azından 15 dənəsini, 14 dənəsini, 13 dənəsini, 17 dənəsini yazmalıydınız. Niyə? Çünki time kitabını əzbərləməklə eyni suallar, eyni testlər, eyni yazıldığı formada gəlib düşməyəcək. Əlbəttə ki, məntiqi suallar olacaq. Məsəl üçün, Gülşən müəllimənin özünü mən hazırlaşdırmışdım, 17 kurikulum yazdı, hansı ki, 2 ixtisası idi. İnformasiya texnologiya olduğuna görə, təbii ki, ixtisas artırma etmək istəyirdi. Artıq Təhsil Naziri icazə verdiyinə görə sadəcə özünü yoxlamaq üçün girmişdi. İnformatikadan heç bir məlumatı yox idi və 2 dənə ixtisası olduğuna görə yazmamışdı. Sırf 17 dənə sual yazmışdı və 17-si də düzüydü. Ondan sonra 16-ım var idi, 15-im var idi, 18-im var idi, 17-lərim nə qədər var idi. Yəni, necə olur ki, biz belə deyək də, başa düşmədən o sualları yaza bilərik? Xeyr, başa düşmək lazımdır. İndi bugünkü bu sual da eyni həmən suallar kimidir. Yəni, time-la düşməmişdi, yox müəllimə, time deyildi, çaşdırıcı suallar idi, nə bilim, fərqli suallar salmışdı, xeyr. Deyərdim ki, hamısı time sualları idi. Sadəcə məzmunu başa düşmək lazımdır, diqqətlə baxmaq lazımdır və səbirli olmaq lazımdır. Başlayaq sualımıza. Demək, sual nədir? Sualın məzmununu ən azı 2-3 dəfə oxumaq nəyimiz idi? Bizim şərtimiz idi. Mən bütün müdavimlərimə başlayarkən kurikulumdan qabaq səbirli olmağını və sualın şərtini 2 dəfə, 3 dəfə, 3 dəfə oxumalı olduğunu öyrətməyə çalışıram. Çünki nə qədər yaxşı oxuyan olsaq belə, səbirsizlik, diqqətsizlik və bir dəfə oxumaq bizi hər zaman geri salacaq. Başlayaq. Demək, müəllim dərsə girir. Məsəl üçün, bir müəllimdir, məsəl üçün mən. Dərsə girirəm. Və bugünkü dərsi şagirdlərə danışaraq izah verir. Burada Murad dərsi tam başa düşmür
və müəllimə deyir ki, bu dərs bizim üçün o qədər də vacib deyil ki, bizim bu dərsə ehtiyacımız yoxdur. Biz bu dərslə heç bir nəticə, bir nəticə əldə edə bilmərik. Bu şəkildə cavab verir və deyir ki, burada müəllim hansı səhvə yol verib. Başa düşdünüz? Xeyr, çünki cümlə uzun idi. Başa gəldik, orta yaddan çıxdı. Gəlin bir də baxaq. Deyir ki, müəllim dərsə girir. Ayşə müəllimə dərsə girir. Bugünkü dərsə şagirdləri mühazirə formasında danışır və Murad bildirir ki, burada izah verəndə Murad dərsi tam başa düşmür, anlamır və müəllimə deyir ki, bu dərs bizim nəyimizə lazımdır, biz bunu harada istifadə edəcəyik ki, bunu biz öyrənməyimizə ehtiyac yoxdur. Bu şəkildə bildiriş, yəni müəllimə bildirir və rəy verir və biz bu dərsdə bir nəticə əldə edə bilmərik deyir. Və burada deyir ki, müəllim hansı səhvə yol verib? Aha, indi oxumadan luri şəkildə bir də sualı sizə çatdırıram müəllimlə. Mən Ayşə müəllimə texnologiya dərsi və yaxud da ki, dil ədəbiyyat dərsi, həyat bilgisi, ixtisasım nədirsə, dərsə girirəm, mühazirə formasında, avtoritar üslubda şagirdlərə dərsə keçirəm. Və burada Murad dərsi başa düşmür və başa düşmədiyinə yetməyərək bildirir ki, müəllimə, ay müəllimə, onsuz da bu dərs bizim nəyimizə lazımdır ki, yəni bu mənim gələcəkdə nə üçün istifadə edəcəm ki, bu dərs mənə ehtiyac deyil, kimi deyir. Yaxşı, müəllim burada hansı səhvə yol verib? Gəlin baxaq. Birinci variantı oxuyuruq. Burada müəllim şagirdin fikrini nəzərə alaraq daha maraqlı qursa dərsi belə olmazdı. Yaxşı, baxın, deyir ki, Murad dərsi tam başa düşmür. Müəllimə deyir ki, bu dərs bizim üçün lazımsızdır. Burada maraqla bağlı bir şey yoxdur. Uşaq bu dərsin, şagird bu dərsin maraqsız yox, lazımsız olduğunu düşünür. Yəni, maraqla heç bir əlaqəsi yoxdur. Düşünərsiniz ki, maraqlı olsaydı ona lazımlı olardı? Xeyr. O, ona lazımlı olduğunu, gələcək həyatda necə istifadə edəcəyini, yəni hansı nəticə üçün istifadə edəcəyini bilmir. Demək, A variantı yanlışdır, müəllimlər. Baxın, burada müəllim şagirdin fikrini nəzərə alaraq. Müəllim şagirdin fikrini nəzərə alaraq desin ki, hə, onda hə, eyb olmaz. Məsəl üçün, nə idi adı? Murad, bu dərsi öyrənmək istəmirsən, öyrənmə. Hə, düz deyirsən və maraqlı qursun. Olmaz. Nəzərə alaraq deyir. Nəzərə alıb nə edə bilər ki? Deyəcək, hə, sən düz deyirsən, yox, dərsi keçməyək. Yanlışdır. Bizə düz görsənsə də yanlışdır. Elə bil, 5 dənə yeməkdir. 5 yeməyin içərisində acsız, hamısı sizə uyğundur, amma daha çox ürəyiniz istədiyi o 5 dənə yeməyin içərisindən biri var. Biri açdı, biri dolmadı, biri ləvəncidir, biri başqa-başqa yeməklərdir. 5 dənə yeməkdir, açsız. Yəni, deyirsiniz ki, olmazsa ev olmaz, yərəm. Amma o 5 dənənin içində ən çox sizi cəlb eləyən, ürəyinizə yatan, ürəyiniz istəyən yemək hansıdırsa, bax, onu tapmalıyıq biz burada. Demək, görürsünüz, bu bizim ac olanda əşi yərəm dediyimiz yeməkdir. Yəni, diqqətsiz baxsaq, deyərik ki, hə, ev olmaz, bunu götürək. Amma diqqətli baxmaq lazımdır. Sonra B bəndi. Müəllim dərsi özü izah etməməli, şagirdlərə oxuzdurmalı olsaydı, şagirdlər mahiyyətini anlayardılar. Aha, biz şagirdlərə dərs oxuzdururuq müəllimlər. Xeyr. Burada demir ki, müəllim mühazirə formasında keçdi. Burada müəllim nə etməlidir? Yeni metodlardan, müxtəlif üsullardan, müxtəlif belə deyək də, əyani vəsaitlərdən istifadə etməlidir. Amma müəllim dərsi özü izah etməməli, şagirdlərə oxuzdurmalıydı. Burada şagird ancaq oxuyacaq, digər şagird oxuyacaq, o biri şagird oxuyacaq, heç bir dərsin effekti olmayacaq. Və burada şagird yenə də nəticə, yəni deyəcək ki, biz bu dərsi niyə öyrənirik ki? Mənə gələcəkdə lazım deyil. Yəni, bizim yenə də variantımız bu deyil. Çünki şagird niyə o dərsi öyrənməlidir, yenə də başa düşmədi. Ona görə yenə B variantını götürmürük, amma ac olsaydıq götürərdik. Yəni, diqqətsiz olsaydıq götürərdik. Sonra C bəndi. Müəllim dərsi danışmamalı, düzgün qurmalı və dərsin sonunda şagirdi hansı təlim nəticəsi gözləyir, bildirməlidir. Özünüz sualı saxlayırsınız, başdan oxuyursunuz. Təbii ki, mən izah verirəm ki, siz başa düşəsiniz. Aha, müəllim dərsi danışmamalı, düzgün qurmalıydı. Bura qədər doğrudur. Bəli, indi gəlin izah edeyim. Avtoritar köhnə metodda müəllim gəlirdi, sinifə girdi, dərsi danışırdı, şagirdlər də dinləyirdi, yuxu basırdı, sonra müəllim həmən dərsi, köhnə dərsi soruşurdu, qiymət yazırdı, gedirdi.
Amma yeni qayda ilə dərsi düzgün qurmaq lazımdır. 7 mərhələsi var. Motivasiya, tədqiqatın aparılması və s. Müəllim dərsi düzgün qursaydı, nə edəcəkdi? Danışaraq izah verdiyi üçün burada Murad dərsi başa düşmür. Çünki Muradın fikri dərsdə deyil. Murad üçün maraqsızdır. Maraqsızdan da əlavə olaraq, Murad üçün yuxu basıcı bir şeydir dərs. Yəni, maraqsızdır onun üçün. Yəni, onun üçün hal-hazırda müəllimin dediyi laylaydı. Yəni, biz yeni interaktiv metodlardan istifadə etməliyik. Bura qədər düzdür. Və dərsin sonunda şagirdin hansı təlim nəticəsi gözləyib bildirməlidir. Bəli, şagird bax orada deyirdi ki, mən bunu nə üçün öyrənirəm? Gələcəkdə mənim nəyimə lazımdır? Amma mən təlim nəticəsinin məqsədi şagirdə öncədən bildirsəydim, Murad bu fikirdə olmayacaqdı. Murad məqsədi nədir bilmir. Məsəl üçün deyirəm ki, əziz müəllimlər, biz kurikulumdan öyrənməli interaktiv metodu. Deyirsiniz, niyə? Deyirəm, çünki biz gələcəkdə məktəbdə işləyəndə bizə lazım olacaq, biz məktəbdə işləyəndə həmin metodlardan istifadə etməliyik, kurikulumdan ən azından 1-2 sual buradan düşəcək və s. Mən sizə sondakı təlim nəticə, sondakı məqsədimizi, yəni sonda bizi nə gözləyirsə, onu əvvəlcədən sizə bildirirəm. Və ona görə də burada müəllim şagirdə bildirməli idi. Ona görə də burada cavab C bəndə olacaq. Sonra oxuyaq, D bəndə. Burada müəllim təhsil üç bucağını qoruyaraq düzgün təlim nəticələri yarada bilməyi. Burada təlim nəticəsini özüm qəsdən qoymuşam ki, çaşdırım sizi. Demək, müəllim şagirdlərə düzgün dərsi, daha doğrusu burada müəllim təhsil üç bucağını, üzr istəyirəm, yebəndini oxuyordum, burada müəllim təhsil üç bucağını qoruyaraq düzgün təlim nəticəsi yarada bilməyir. Gəlin, baxaq görək, təhsil üç bucağı nədir? Təhsil üç bucağı belə bir şeydir. Müəllim, valideyn, şagird. Qısa-qısa yazıram. Müəllim, valideyn, şagird. Bunun nə əlaqəsi var burada? Burada heç valideynin heç bir əlaqəsi yoxdur. Sinif prosesində müəllim və şagird var. Müəllim dərsini düzgün qurmuyor və təlim nəticəsi şagirdə deməyib. Burada təhsil üç bucağını yaradaraq düzgün təlim nəticələri yarada bilərdi. Düzgün təlim nəticəsi şagird və müəllim arasında. Müəllim düzgün təlim nəticəsi qurmalıdır. Bəli, valideynlə düzgün münasibət qura bilər. Amma burada təhsil üç bucağının heç bir əlaqəsi yoxdur. Sadəcə təlim nəticəsini özüm qoymuşam ki, sizləri çaşdırsın. Sonra müəllim şagirdlərə düzgün dərsi qayda prosedurla keçmədiyi və burada şagirdlərin dərsin metodunu seçməyə icazə vermədiyi üçün səhvə yol verib. Aha, deyərsiniz ki, şagird mərkəzlidir. Şagird mərkəzlidir. Bu cavab ola bilər. Amma xeyir, yanlış fikirdəsiniz. Niyə? Müəllim şagirdlərə düzgün qayda prosedurla keçmədiyi deyir. Qayda və prosedur nə idi? Gözlənti var idi, qayda var idi, prosedur var idi ki, sonda şagirddən nəyi gözləyirik, düzdürmü? Hə, biz burada qayda prosedurun heç bir əlaqəsi yoxdur, əziz müəllimlər. Qayda proseduru prosedurla dərsi keçmədiyi üçün demir ki, şagird səs saldı, şagird digərlə danışdı, şagird yersiz şəkildə danışdı, şagird, demək, bir dəqiqə müəllimlər, üzr istəyirəm. Hə, üzrü sayın müəllimlər, hə. Şagird burada yəni qayda və prosedurlarla keçmədiyi, yəni qayda və prosedurun heç bir əlaqəsi yoxdur. Şagird dərsdə səs salmayıb, şagird yersiz şəkildə danışmayıb, şagird kiməsə nəsə etməyibdir və yaxud da ki, icazəsiz şəkildə nəyisə soruşmayıb. Yəni qayda prosedurun heç bir əlaqəsi yoxdur və burada deyir ki, burada şagirdlərin dərsin metodunu seçməyə icazə verməlidir. Dərsin metodunu şagirdə icazə, dərsin metodu müəllimin hüququdur. Müəllim dərsin metodunu keçə bilər. Şagird dərs keçmir axı. Şagird sadəcə istədiyi belə deyək də formada araşdırma apara bilər. Bəli, dərsin metodu müəllimə aiddir. Şagirdə aid deyil, müəllim seçməlidir. Müəllim etməlidir. Ona görə də burada cavab Y bəndi də olmayacaq. Dərsin metodunu şagird seçmir. Sadəcə dərsin metodunu müəllimin hüququdur. İstədiyi formada, istədiyi metoddan, istədiyi iş üsullarından, istədiyi formada keçə bilər və şagirdlərə mənimsədə bilər. Bu şəkildə müəllimlər necə sual idi? Düşündürücü. Necə suallar idi? İnanın, mənə 2023-cü ildə MİQ imtahanı və belə suallar düşmüşdü. Uzun-uzadı suallar düşmüşdü. Və bu il biz bütün müdavimlərimizə bu şəkildə fərqli cədvəllər, fərqli formada testlər işlədəcəyin, əlavə olaraq Gülşən müəllimə saysız hesabsız testlər yazıb, mən yazmışam. Bəs biz canlılara ona görə çox aça bilmirik müəllimlər, çünki həqiqətən testə çox vaxt sərf edirik və mənim özümün də test bankım çıxacaq, çox vaxtımız gedir. Yəni bir testi yazmağa bəlkə də bizim neçə dəqiqəmiz gedir. Onu yazmaq, yoxlamaq, variantını yazmaq çox çətin işdir
Və bax, bu görürsünüzmü necə uzun sual idi? Bunu oxumağa müdavimin səbri çatmır. Amma çox asan sualdır. Yəni, məntiqi başa düşmək lazımdır. Bax, bu məzmunu ki, başa düşdün, buranı ki, diqqətlə oxudun, sual sənindir. Onu da biz müdavimlərə öyrədirik ki, sualda açar məqam nədir, səni nə istəyir? Yəni, səndən nə gözlənir? Və bunu biz müdavimlərə mükəmməl formada öyrədirik. Məhz sizlər də belə suallar rahat formada yazmaq istəyirsinizsə, taksonomiyalı mükəmməl formada öyrənmək istəyirsinizsə, nəzəriyyələri, pedagoji tələbləri, biliyi və s. hamısını mükəmməl formada öyrənmək istəyirsinizsə, mənim və Gülşən müəllimənin qruplarına qoşula bilərsiniz. Noyabrın 20-si 0-dan qrupumuz açılır MİQ və sertifikasiya mərhələsi üçün. Məndə saat 10:30-dadır dərs, səhər tezdən. Gülşən müəllimədə isə günorta 15:00-dadır. Fərqli saatlarda açmışıq ki, gün səhər alınmayanlar günorta qoşula bilsin. Kimlər istəyirsə buyurub əlaqə saxlaya bilərlər. Gülşən müəllimə yenə də müəllimlərə düşünərək 30 manat ödəniş qoyubdur endirimli şəkildə. Məndə isə ödəniş 40 manatdır. Kim istəyirsə bizimlə əlaqə saxlaya bilər. Zəhmət olmasa kanalımıza abunə olmağı, bəyənməyi, paylaşmağı unutmayın. Hər biriniz bizim üçün dəyərlisiniz. Hər birinizi çox istəyirik. Özünüzə yaxşı baxın və sabahları. Amma mütləq açacağam bu canlını. Vaxtım olmasa da sizlər üçün açacağam. 18:00-da sizləri canlıda gözləyirəm. Əziz müəllimlər, canlı açacağım sizlər üçün. Keçdiyim 3 mövzunun mükəmməl bir sual cavabı olacaq saat 18:00-da. Mən suallar verəcəm, siz cavablandıracaqsınız, sonra mən onun izahını verəcəm. Sual verəcəm, cavablandıracaqsınız, situasiyalar quracağım sizin üçün, fərqli bir canlımız olacaq. 18:00-da hər birinizi gözləyirəm. Yoldaşlarınıza, digər həmkarlarınıza məlumat verə bilərsiniz. Hər birinizə təşəkkür edirəm, dinlədiyiniz üçün var olasınız.